Qəbir əzabından qoruyan əməllər. Qəbir əzabından qorunmaq üçün İslamın ərkanlarına əməl etmək, Quran oxumaq və əməl salih olmaq lazımdır. Abu Hüreyrədən rəvayət olunur ki, Peyğəmbər, ona Allahın salavatı və salamı olsun, demişdir. Həqiqətən cənazəni torpağa bastırdıqdan sonra o dəfni yekunlaşdırıb gedən insanların ayaq səslərini eşidəcəkdir. Əgər o mömin olubsa, onun namazı onun başı üzərində yerləşəcək. Onun orucu ondan sağda yerləşəcək. Zəkatı onun sol tərəfində yerləşəcək. Və onun sədəqə, nafilə namazı, xeyirxahlığı və insanlara gözəl rəftar etmək kimi salih əməlləri onun ayaq tərəfində yerləşəcək. Mələklər onun baş tərəfindən yaxınlaşmaq istədikdə namaz deyəcək. Mənim tərəfimdən yol yoxdur. Sonra onlar sağ tərəfdən yaxınlaşmaq istədikdə oruc deyəcək. Mənim tərəfimdən yol yoxdur. Sonra onlar sol tərəfdən yaxınlaşmaq istədikdə zəkat deyəcək. Mənim tərəfimdən yol yoxdur. Nəhayət, onlar ayaq hissəsindən yaxınlaşmaq istədikdə salih əməllər deyəcək. Mənim tərəfimdən yol yoxdur. Başqa bir rəvayətdə deyilir. Mələklər onun baş tərəfindən yaxınlaşmaq istədikdə oxuduğu Quran onu qoruyacaq. Onun əl tərəfindən yaxınlaşmaq istədikdə sədəqə onu qoruyacaq. Onun ayaq hissəsindən yaxınlaşmaq istədikdə onun məscidə gedən qədəmləri onu qoruyacaqdır. Allah yolunda keşikdə durmaq. Ər-Ribad. Peyğəmbər ona Allahın salavatı və salamı olsun demişdir. Allah yolunda keşikdə duran insanın əməllərindən başqa vəfat etmiş hər kəsin əməlləri dayandırırlar. Allah yolunda sərhədləri qorumaq üçün keşik çəkənin əməlləri qiyamət gününə qədər artacaqdır. O özü isə qəbir fitnəsindən azad ediləcəkdir. Mülk surəsini oxumaq. İbn Məsud rəvayət edir ki, Peyğəmbər ona Allahın salavatı və salamı olsun demişdir. Mülk surəsi qəbir əzabından qoruyandır. Abu Hüreyrədən rəvayət olunur ki, Peyğəmbər Mülk surəsi haqqında demişdir. Quranda 30 ayədən ibarət bir surə vardır ki, həmin surə qiyamət günü insan üçün günahları bağışlanana qədər şəfaətçi olacaqdır. Bu hökm hər şeyin ixtiyarı əlində olan Allah nə qədər ucadır, yəni Mülk surəsidir. Sədəqə vermək. Peyğəmbər ona Allahın salavatı və salamı olsun demişdir. Həqiqətən sədəqə qəbrin alovunu söndürür və qiyamət günü mömin verdiyi sədəqənin kölgəsi altında olacaqdır. İdrardan təmizlənmə. Peyğəmbər ona Allahın salavatı və salamı olsun demişdir. Qəbirdə əzaba düçar olan insanların çoxuna idrara görə əzab verilir. Yəni yüngül su başına getdikdə səhlənkarlıq edib təmizlənməmək günahdır. Dedikodudan uzaqlaşmaq. İbn Abbas rəvayət edir ki, bir gün Peyğəmbər iki qəbrin yanında keçərkən dedi, həqiqətən onlara əzab verilir və etdikləri böyük günah da deyil, lakin onların hər birinin etdiyi ağır günahdır. Onlardan biri söz gəzdirər, digəri isə idrardan qorunmazdı.